sexdəki yanğında xəsarət alan şəxslərə yardım göstərilməsi üçün ümumilikdə 19 tibbi yardım briqadası bu işə cəlb olunub, 24 nəfər isə xəsarət alıb. Onlardan birinə elə yerindəcə ilkin tibbi yardım göstərilib, digər 23 nəfər isə xəstəxanalara yerləşdirilib. Necə xəbər tutdunuz? Bilmirəm, valla mən də işdən xəbər verirlər gəlmişəm. Bilmirəm. Oğlunuz işləyirdi orada? Oğlumdur. Valla oğlumdur. Niyə yoldaşı dedi ki, mama, bilmirsən, Röşənin iş yeri partiyev dedim, bala, bilmirəm. Necədir vəzir? Oğlumdur, nəvəmdir, yanıqdır da, yanıqlar. Böyük oğlumla da xəbər yoxdur. Elə deyirlər, sıxdədi. Hələ çıxıb, çıxmayıb, xəbərimiz yoxdur. Elə orada işləyənlərdən xəbər tutduq. Həkimlər dedilər, animasiyada da, yanında da qoymurlar.